Amma anar hər verilişdə, məsələn, çox verilişdə, istər veriliş, istər verilişdən əvvəl, sonra səhvini etiraf edib. Bu cür təcrübəli hakimlərin, belə deyək, səhvlərə görə futboldan kənarlaşdırılması nə dərəcədə doğrudur və yaxud əfv oluna bilərmi gələcəkdə? Həyatda hər şeyə əlac var. Amma bizim bu verilişdən əvvəl ana söhbətimiz oldu və Anar da etiraf etdi ki, Anar etiraf etdi ki, mən düz dedim. İnsan səhv olanda ya səhvini boynuna alsın. İnsan bir insan qarşısında səhv hərəkət edirsə də gərək üzr istəməyi bacarsın. Və bir Bu da insan bir onun insanın böyüklüğüdür. ay sağ ol. Bir insan bir insandan üzrsüzsə bu heç də o insanı alçaltmaq demək deyil. Mən sizə bir yaxşı epizod deyim. Bu yaxınlarda bir məclisdə oldum. 11 yaşında oğlan uşağı yaxınlaşdı, mənə bir sual verdi. Əmi, dedim, eşidirəm mən balam. Deyir, mən bir səhv işlətdim bir qıza qarşı. Və o qızdan üzr istədim. Çox-çox üzr istəyirəm ifadəmə görə. Dedi, bu zapatlı deyil. Amma mən səhv elədim. Qıza qarşı səhv elədim. Ondan üzr istədim. Bu zapatlı deyil. Öpdüm, dedim, yox, mən balam, sən düzsən. İndi Anar'ın səhvli yolunda oldu ki, Anar baxdı mənə qulaq asmadı. Ancaq bu söhbət buranın yeri deyil. Anar özü də bilir ki, günah kimdədir, kimdə deyil.